Another boat. That's cool. Look at all these. Bu böyle Sionka bir mi var? Bu Sionka. Tacikistan'ın paytaxtı Düşənbe şəhərində yerləşən yanacaq doldurma məntəqəsində güclü partlayış baş verir. Kanal 13 Axaraza istinadına xəbər verir ki, partlayış şəhərin Zərəfşan mikrorayonunda olub. Alovun 50 metr yüksəkliyə qədər qalxdığı bildirilir. Ölənlər və yaralıların olduğu qeyd edilsə də dəqiq say açıqlanmayıb. Yanacaq doldurma məntəqəsinin yaxınlığında olan şəxslərdən 15-nin yanıq və digər xəsarətlərlə təcili yardıma müraciət etdiyi qeyd alınıb. Bu böyle Sionka bir mi var? Bu Sionka? Bu Sionka değil. Balon.